Cümləniz mübarək, dəyərli dostlar, əziz izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Mətbəxin ağası yenə də efirdədir. Masamın üstündə nələr lazımdırsa düzmüşəm və sizin üçün birazdan masterclass usta sinifi göstərəcəm. Bu usta sinifi nələr üzərindən gedəcək, hansı ərzaqlardan bəhs edəcəm, hansı ərzaqların hazlanma qaydasından danışacağım, məşhur yeməklər hansılardır ki, onlardan danışacağım. Bu barədə sizin üçün birazdan məlumat verəcəm və ən əsas məsələ nədir? Əldir, əl və barmaqlar. Bilmirəm, buna diqqət etmişsiniz yoxsa yox, amma buna kulinarlar daha çox diqqət edərlər. Əlimizin 5 barmağının hər birinin özəl duyma qabiliyyətləri var. Məsələn, çeçələ barmağın, ən balaca barmağın şirinliyi duyma və şirinliyin qəbul olunaraq beyni ötürülmə xüsusiyyəti var. Biz şəhadət atsız barmaqla hər zaman yeməyin istiotunu yoxluyuruq, özümüzdən bir xəbər olaraq. Şəhadət barmağı ilə hər zaman yeməyin duzuna baxırıq. Baş barmaq isə bütün dadları tamamlayır. Ona görə də hər zaman şeflərin göstərdiyi məhz bu işarə bütün yeməklərin əla dadı olmasından və bu isə ümumilikdə perfect. Yəni, bütün üçlüyün, bütün o ləzzətin, bütün o turşuluğun, dadın, şirinliyin, ləzzətin tamamlanması mənasına gəlir. Elə mən də sizə hər verilişdən sonra bax bu işarəni göstərmək istəyirəm ki, bu da hər zaman bütün yeməklərimiz əladır, ləzzətlidir mənasına gəlsin. Bugün nələrimiz olacaq? Məşhur yeməklərdən picato olacaq. Picato nədir? Picanto, yəni ədviyat. Ləzzətli, fərqli bir toyuq yeməkdir. Bu yeməyin hazırlanması üçün çox sadə ərzaqlar lazımdır. İnək südü, toyuq yumurtası, toyuğun sinəti, mozzarella pendiri, tərxun və reyhan. Bunlarla birlikdə çox ləzzətli, qəşəng bir yemək hazırlayacağım. Bu bir balaca belə tort formasında olur. Düzdür, mən də o dərin qabdan görmədim burada. Hər halda mən onu sobada yox, qazın üstündə hazırlayaram. Qazın üstündə hazırlayaram, onu qəşən o effektdə saxlamaq üçün, üstündəki o pendirin də qəşən əriyib qızarması üçün. Daha sonra reyhan kompotu gəlir. Reyhan kompotu, reyhan xoşabı necə hazırlamalıdır? Suyu artıq qaynamağa qoymuşam, birazdan şəkərini əlavə edəcəm. Necə bişiriləcək, onu da göstərəcəm. Sonra bizim acar xaçapurimiz var. Bəzi yerlərdə mən görəm yazılar ki, pendirli xaçapuri. Əzizim, xaçapurinin elə mənası pendirli çörək deməkdir. Pendirli çörək necə ola bilər? Pendirli xaçapuri yazısı ümumiyyətlə düzgün gəlmir fikir olaraq. Və acar xaçapurisi hazırlayacağım. Bunun da özəllikləri var. Bu barədə danışacağım sizin üçün. Göstərərək danışacağım təbii ki. Dünən nə hazırladıq burada? İskəndər kebabı oldu. Sonra cheesecake oldu. Bir də nə oldu? Humus oldu. Xumusu da İskəndərdə burada gördük, necə oldu, hansı formada hazırlandı. Lakin bizə lazım o cheesecake-in görüntüsünü dünən görməmişdik. Bugün mən elə verilişə gələn kimi ondan qəşən kestim. Dostlarımızla birlikdə, mən hələ ki yeməmişəm onunla, dostlarımızla birlikdə onu buş elədik. Və fikirlərinə görə əla çıxmışdı, əla alınmışdı. Mən hələ ki ona baxmamışam. Bax, belə bir bu formada bizim bir cheesecake-imiz oldu. Dekordu, bunun, nə bilim, yanına meyvəsini, nə istəsə şokolad sosudur. Bunları artıq sizə buraxıram. Mənim işim yalnız sizi bu işləri öyrətməkdir. Yəni, incəlikləri, texnologiyanı öyrətməkdir. Qaldı ki, o zövq məsələsinə, bəzəmək məsələsinə, o artıq sizin öz işiniz, öz zövqünüzə uyğun. Dadı necə alınıb, bax, onu mən sizə çatdırmaq istəyirəm. Əvvəla onu deyim ki, altındakı kurabiyyə hissəsi çox qəşəng formada bərkiyib. Sadə kurabiyyədir, sadə kurabiyyəni üyüddüm. Üyüdəndən sonra onun üzərinə əridilmiş kərəyağı əlavə elədim. Kərəyağı ilə onu qəşəng yoğurdum. Yoğurandan sonra onu küvetin içərisinə preslədim, amma pergament kağızı olan küvetin içərisinə preslədim. Daha sonra onun üzərinə krem əlavə elədim. Ay, vay, vay, vay. Bu nə dadıdır? Həm yağlı pendirindadır, həm qaymağındadır. Limonun cedrasının qabıq hissəsinin ətri, turşuluğunun ləzzətinin pendirlə qarışması və oradakı incə teksturanın ağızda sanki kapuçino köpüyü kimi əriyib yığılması və şirəyə çevrilməsi doğrudan da insanın beyin hüceyrələrinə təsir edərək sinir sistemini sakitləşdirməsinə səbəb olur. Çox gözəldim.
dünən bunun hazırlamasını vermişəm. İstəsəz YouTube kanalından verilişin təkrarına baxıb yenidən hazırlaya bilərsiniz. Cheesecake-imiz kənarda qalsın və burada xəmiri artıq əvvəlcədən yoğurmuşam. Xəmirin yoğurulması çox sadə bir şeydir. Ona görə də mən istəmirəm ki, yenidən bir xəmir yoğurum, onu israf edim. Hə, sual, doğrudan az. Dünən sual vermişdik ki, xəmirdən demişkən, çörək xəmiri yoğurduq, xəmiri təndirə yapmaq lazımdır. Xəmiri təndirə, çörəyi təndirə nə ilə yapırlar? O alətin, o belə üstü parça ilə bükülmüş bir alət olur, bir tutacaq olur. Həmin o tutacağın adı nədir? Bax, bunu sual vermişdim sizə. 404-3110 əlaqə nömrəmizdir. Dünənki o Şəki mətbəxindəki pitidən olan sualımızdan sonra Şəkidən gələn zənglər, o xoş fikirlər, hələ məni Şəkiyə qonaq da dəvət elədilər. İnşallah bu yaxında Şəkiyə də gedəcək, hələ o bərninin içərisində hazırlanacaq pitidən də nuş edəcək inşallah. Və keçirəm Acar Xaçapurisinin xəmirinə. Xəmiri necə yoğurmaq lazımdır, neynəmək lazımdır? Birinci növbədə xəmir yoğuranın əhval ruhiyyəsi yaxşı olmalıdır, yerində olmalıdır. Uşağına əsəbləşən və yaxud da onun aşağı qiymət aldığına görə qışqırıb bağıran, xəmirin üstündə bütün əsəblərini sakitləşdirən insan yox, sözün əsl mənasında fikri, düşüncəsi, ümumiyyətlə sakitliyi tam yerində olan bir insan olmalıdır ki, xəmiri qəşən-qəşən incəliklə yoğursun. Yoğurarkən nə edirik? Süd, ilıq süd. İlıq südə əlavə edirik qabının içərisində. Onun üzərinə əlavə edirik qəşən maya. Sürkəc buradadır. Maya əlavə edirik. Mayadan sonra əlavə edirik ora bir balaca şəkər tozu, duru yağ və istəsəz qaymaq da əlavə edə bilərsiniz, istəsəz xama da əlavə edə bilərsiniz. Amma bunlar sadəcə olaraq israfdır. Yəni əlavə olaraq bir israfdır. Ona görə də yaxşı olar ki, onları istifadə etməyəsiniz. Sadə xəmir yoğurasınız. Sadə xəmir deyəndə maya, şəkər tozu, duz və duru yağdan ibarət xəmiri nəzərdə tuturam. Süd ilıq olsun, unu əlavə edirsiniz. Qəşən ələnmiş un olsa lap yaxşı olar. Çünki un oksidləşmiş şəkildə olanda, havalanmış şəkildə olanda xəmirin qabarmasına da köməkliyi göstərir. Xəmiri yaxşı qabardır. Pişdiyi müddətdə də onun qızarmasına köməkliyi göstərir. Maraqlı sualdır. Bax, redaktorımız deyir ki, bəs biz hər dəfə xəmir yoğuranda ona yumurta da vururuq. Yumurta da mən düşünürəm ki, sadəcə olaraq əlavə qatqıdır. Çünki yumurtanın o qədər də böyük bir təsiri yoxdur. Çünki yumurtanın ağı xəmiri elastik edir, düzdür. Sarısı da onu elastikliyini azaldır. Yəni, onu qatdın, qatmadın, eyni şeydir. Heç bir təsiri yoxdur. Bu həm də nəyə oxşuyur? Məsələn, kələm və kələm sinifinə aid olan bütün növ tərəvəzlər bütün insan beynindəki insanda sklerozu gecikdirir. Bədəndə olan bakteriyaların və mikrobların məhvinə köməkliyi göstərir. İnsanı gənc saxlayır, insan bədənin qocalmasının qarşısını alır. Lakin hər bir kələm sinifinə aid olan tərəvəzdə, məhsulda olan bakteriyalar, xüsusi mikroblar da var ki, onlar onun üzərində olur. İstənilən növündə var bu. Həmin o bakteriyalar əksinə, həmin bu mərhələləri, həmin bu prosesləri geri salır. Görürsünüz, bunlar bir-birinə dərs müdənasib gedir. Ona görə də biz neynəməliyik? Kələmi istifadə etməmişdən qabaq, mütləq onu sirkəli, duzlu suda saxlamalıyıq. Sirkəli, duzlu suda saxlayandan sonra görürük ki, onun üstünə belə qəşən ağ qat gəlir. Ağ qat gəlirsə, deməli, o nədir? Həmin o bizə lazım, bizə zərər verəcək həmin o mikroblardır. Sual verdim, sual vermişdim ki, çörəyi təndirə nə ilə yapırlar? Həmin o tutacağın adı nədir? Bunu bilirsinizsə, zəng edirsiniz bizə. Deməli, indi Acar Xaçapurisinin içliyini hazırlayıram. Burada 3 cür pendirdən istifadə elədim. Keçi pendiri, motal pendir vardı burada, bir də mozarella pendir var idi. 2 ədəd yumurtanın ağını içinə vururam. Sarısını isə saxlayıram. Yumurtaları istifa həmişə deyirəm, bugün də deyirəm. İstənilən halda nə olursa olsun yumurtanın yuyub sonra istifadə edeyim. Mütləqdir bu. Bunun bir qayda kimi yadda saxlayın. Frama xanım zəng edib. Alo. Bəli.
Xuraman xanım, bəli, eşidirəm. Xoş eşitdik sizi. Necəsiz? Salam əleykum. O dünənki xəmirin yoğurulması, o şey, alətin adı ərsindir. Nədir adı? Ərsin. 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 Belə möhkəm olur. O, xəmiri yapmaq üçün yox, xəmiri xırdalamaq, nə isə çevirmək üçün. Məsələn, ən çox İsfahan halvası, Suman halvasının bişirilməsində istifadə olunur. Bişirə-bişirə onu qəşəng xırdalayırsan. Amma mənim soruşduğum alət tutacaq isə məxsusi olaraq xəmiri çörəyə, çörəyi xəmiri çörəyə, çörəyi təndirə yapmaq üçün istifadə olunan alətin adıdır. Bax, onun adını soruşuram mən. Çox sağ olun, Xuraman xanım. Minnətdarım zənginiz üçün. Xuraman adına xoşum gəlir. Mənim bir xalam da var Xuraman adında. Çox sevdiyim xalamdır yer gəlmişkən. O da yemək bişirməkdə mahirdir. Mən hətta bəzi incəlikləri də ondan lazım olandı örgəndə. Deməli, nə əlavə elədim acar xaçapuzun içərisində? 3 cür peynir var. 2 yumurtanı ağına əlavə eləmişəm, 1 yumurtanı bütöv əlavə eləmişəm. Bunu indi qəşəng-qəşəng qarışdıracağım. Qarışdırıb onu bir kənara qoyuram. Sonra xəmiri yayacağım. Xəmir üçün da mərdanəmiz var. Oxlov ayrı, mərdanə ayrı. Bəli, İslam. Bax, operatorımız deyir oradan sakit-sakit. Elə bilirsən ki, eşitmirəm. Qulağım hər birinizdədir. Və eşitdim ki, deyir mərdanə yoxsa oxlov. Oxlov nazik olur və oxlov nazik xəmirlərin yayılması üçün istifadə olunur. Mərdanə isə böyük formada qalın xəmirlərin yoğulması üçün istifadə olunur. İçliyi hazırladım. Çox dadlı olacaq yeri gəlmişkən. Bir zəngimiz də var. Bir bəy zəng edib. Əsgər bəy. Bəli. Bəli, şirin. Xoş eşitdik sizi. Xoş gününüz olsun. Necəsiz, Əsgər bəy? Çox sağ olun, çox sağ olun. Allah var edəsin. Əsgər bəy, yemək bişirməklə aranız necədir? Elə səndən aram yoxdur, yox. Ömrəm. Bəs dost tanışla harasa gedəndə, nə bilim, bir piknikdə, bir dost tanışla harasa bir təbiət qoyununa gedəndə, bir demirlərmi ki, gəl bir, nə bilim, kababı mən çəkəndə, ay əsgər kişi, bu, nə bilim, pomidoru da siz bişirin. Cavanlıqda olub da indi, yox. Neçə yaşınız var? 67. Ay, maşallah, Allah can sağlığı versin sizə. Əsgər bəy, bilirsinizmi ki, təndirə, çörəyi nə ilə yapırlar? Duvaq, duvaq, duvaq. Duvaq? Hə, bizim yerdə ona duvaq deyirlər. Duvaqla. Qulpu olur, çörək yenində onun əsas hissəsi olur və onun taxtadan, mənim ağaç materialından hazırlanırdı. Həməşə ona duvaq deyirdilər, duvaq. Duvağın? Duvağın bir tərəfi, bax, belə dördkün şəkildə olur. Digər tərəfi isə belə ilməli şəkildə olur ki, götürmək, çörəyi də götürmək üçün. Bəli, bəli, bəli. Amma mənə çörək, xəmiri təndirə yapanın adı lazımdır. Təndirə yapanın adı? Hə, bax, onu belə qoyurlar, xəmiri qoyurlar onun üstünə, şap, vururlar təndirin kənarına, yapışdırırlar. Hə, yəni o duvaq, biz ona duvaq deyirik, zəngini orada nə deyirlər bilmirəm. Aha, təşəkkürlər, təşəkkürlər zənginiz üçün, təşəkkürlər, minnətdarım, çox sağ olun. Həqiqətən də baxırsan ki, hər bir incəlikdə, hər bir alətin, hər bir neymətin özünün bir adı var. Mən də acar haçapurisini hazırlayıram. Necə hazırlayıram? Bir daha bundan məlumat verirəm sizə. Deməli, xəmiri əvvəlcədən yoğurmuşam. Yalan deyə bilmərəm ki, həngi yoğurdum, tez bazar hazır oldu. Yox. Mən bunu əvvəlcədən yoğurmuşam. Əvvəlcədən yoğurmaq da mütləqdir. Çünki xəmir gəlməlidir. Nənələrimizin dilində belə bir söz var ki, xəmir yetişməlidir. Xəmir yetişməsə, o artıq bizə ziyan vermiş ola bilər. Ona görə də xəmir mütləq yetişməlidir. Un əlavə eləmirəm. Yayar ki, un əlavə eləmirəm. Niyə görə? Çünki bu artıq doymuş xəmirdir. Mən buna əlavə un qatsam, o onu qurudacaq. Ona görə burada əlavə ona ehtiyac yoxdur. Mərdanə ilə bunu qəşəng açırıq, düzdür. Amma oxlovla açmaq mənim aləmdə daha qəşəngdir, daha rahatdır, daha yaxşıdır. Xəmiri oxlovla açmaq xüsusilə belə adama zövq verir. Ona görə də ən yaxşısı elə xəmiri məhz oxlovla açmaqdır. Yumurtaya, bir bütöv yumurtaya
biraz duru yağ əlavə edirəm. Bir damcı, bir çimdik belə sarı kök qatıram ona. Bunu nə üçün hazırlayıram? Bəli, Qəmər xanım, barış sorumuz oradan deyir ki, həm acaq haça qoyusun kənarlarını, həm də ki, üstünü rəngləmək üçün. Zənglərimiz çoxdur. Sualımızı bir daha təkrar eləmək istəyirəm ki, çörəyi, təndirə xəmiri nə ilə yapırlar? O tutacağın, o alətin adı nədir? Bilirsinizsə, zəng edirsiniz 404-31, ona zənglərimiz həddən artıq çox gəlir, maşallah. Amma doğru cavab hələ ki yoxdur. Natəvan xanım görək doğru cavab verir, yoxsa yox. Alo. Alo, salam. Hər vaxtınız xeyr, Natəvan xanım, xoş eşitdik sizi. Bizdə Naxçıvan tərəfdə buna ifi dənə deyirlər. Nə deyirlər? İfi dənə. Bir də? İfi dənə. İfi dələ? İfi dənə. İfi dənə. İfi dənə. Yalan deyərəm. Bəlkə də həmin o dil ləhcə məsələsinə görə, bölgəyə görə o ad ola bilər deyilsin. Amma mən lüğəti cavabla götürürəm. Xeyr, bu cavab doğru deyil. Onun bir başqa adı var və qəbul olunmuş bir adı var. Bu ad nədir? Bunu birazdan indi yəqin ki, açıqlayacağım. Cavab tapılmasa açıqlayacağım mütləq ki. Amma bu cavab doğru deyil. Naxçıvana da buradan qucaq dolusu salamlar. Naxçıvan mətbəxi mənim sevdiyim mətbəxlərdən deyil. Deməli, bunu qəşəng, bax, buradan bükürük. Buradan belə, bu kənarından da pendirli, yumurtalı qarışığı bir kənardan buna, kənarından xəmirə yaydım. Digər tərəfdən isə bunu səlyanlar demişəm, lötkə kimi yetər də, belə yaxşıdır. Və bunu qəşəng, bax, belə bükürük. Azər bəy görək nə deyir? İkinci bəy izləyicimiz, tamaşaçımız zəng edir bizə. Alo. Alo. Azər bəy, salam əleyküm. Salam, salam ağa, necəsiz? Təşəkkürlər Azər bəy, siz necəsiz? Yaxşı olarsınız, yaxşı olarsınız. Azər bəy, sizin yemək pişirməyin aranız necədir? Pişirməklə yox, yeməklə ara məladır. Hə, yeməklə. O, hər kəsin demək olur hazıra, nazır şəkildə. Oturasan qəşəyə, o yeməkdən yiyəsən. Bundan kim inciyər ki? Amma əsas o yemək pişirmək məsələsi deyə. Bəs bu yeməyin incəliklərindən necə xəbərdarsınız? Məsələn, köftə vaz başda... Evdə pişirəndə görürəm, yəni. Məsələn, hansı sirləri bilirsiniz mətbəxtə ki? O sirləri, yəni, yeməklə bağlı bir məsələdir, bilmək yaxşıdır. Məsələn, küftənin dağılmamağı üçün küftəni qaynayan suya yox, qaynamayan suya atmaq lazımdır. Bax, bu kimi. O tərəflərin düzü bilmirəm. Bəs mənim sualıma cavabı necə? Sizin suala belə cavab vermək istəyirəm. Birinci, onun formasını demək istəyərdim. Belə... Demək, taxta olur, taxtanın içində parça çəkilir, içində saman doldurulur. Nə doldurulur? Saman. Aha. Sonra kündəni açırlar, üzərindən çəkirlər, arxasından tutub belə təndirə yapışdırırlar. Bəli. Adı da revidədir. Nədir? Revidə. Əhsən, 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 bravo, əhsən. Və Natidən olan şirniyyatlarımız sizin hədiyənizdir Rəfətdə. Və bu müəyyən ləhcələrdə hərflər də dəyişə bilər orada. Azər bəy, minnətdaram zənginiz üçün. Bax, burada qəşəng lay-lay vaflilərindən, sonra burada şokoladlı kurabiyyə səndviçlərindən var. Mən inandırım sizi bu lay-lay vaflilər üçün. Mənim ürəyim şəxsən sinə o gedir də. Bunu axşam vaxtda oturursan, samovarı qeynədirsən, oturursan samovar yanında, bir dənə bundan xırç, bir dənə samovar çayından nuş edirsən, ləzzətlə bundan. Burada təkcə vafli ilə kurabiyyə deyil, başqa cürbəcür şirniyyatlar, lökumlar var orada. Meyvə qurularından, günə baxanlardan, nə istəsəz, bax, orada var. Ona görə istədiyiniz vaxt gəlin, bizdən hədiyənizi götürün. Əhsən sizə Azər bəy, bu cavabın tapıldığına çox sevindim. Bir dənə də sual verim. Elə bax, bu reklamdan qabaq redaktorumuzla, restoranımızla, komandamızla bu barədə söhbət edirdik. Mənim yadıma gələn əvvəllər bağlarda, zirzəmidə qışa qarpız saxlayardıq, yemiş saxlayardıq.
Nəinki bağlarda, elə şəhərdə də, şəhər mərkəzində də, zirzəmində sərin yerdə qarpız yemiş saxlayardıq. Onu bax belə asılqandan asıb saxlayırdıq ki, ona nəsə dəyməsin, dəlməsin ki, içi boşalmasın, bütöv şəkildə qalsın. Ümumiyyətlə, meyvə saxlamaq üçün nəzərdə tutulmuş torbanın adı nədir? Bilirsinizsə, 404-31-10 əlaqə nömrəmizdə zəng eləyin. Bunu daha çox rayon yerlərində, kənd yerlərində, zirzəmilərdə saxlayırlar. Əvvəllər hətta mənim canım, ciğərim olan, böyüklərinin, axsaqallarının olan bir insan var. Böyülü eləmiş bir Rafiq dayım var ki, Rafiq dayı da əvvəllər o torbadan var idi. Belə parçadan deyildi, o bir sap kimi toxumalardan hazırlanırdı. Həmişə bazardan gələndə o ilə gəlirdi. Gözümün qabağında da hətta gördün ki, hətta butulka olsa da, şüşəli bağlama olsa belə, nə olsa həmişə onun içərisində yığardı. Bazardan indi o salafan torbalar çıxıb. Əvvəllər onu da gətirərdilər. Mənə yadıma gəlir ki, gələndə artıq yoldan görürdün ki, içində nələr var. Nə biləm, oradan şirə alıb və yaxud da meyvə alıb, soğan var, nə var. Amma əsasən o meyvə tərəvəzi saxlamaq üçün nəzərdə tutulan bir torbadır. Həmin o torbanın adı nədir? Bilirsinizsə, zəng edin 404-31-10. Mən sizin zənglərinizi səbirsizliklə gözləyirəm. Burada da xəmir açıram yavaş-yavaş. Yeri gəlmişəm, bu xəmiri qəşən yağlayıb, həmin babu texnologiyada olan xəmiri, Türklərdə məşhur bir paxlava var ki, nazik-nazik onun qatları olur pərdə kimi. Onu da necə açırlar? Bax, belə tutursan, mən texnologiyasını sizə göstərirəm. Bir dəfə burada Özgür Şəfinə yadınıza gəlir, mən açmışdım burada. Böyük bir dənə masanın üstündə açıb göstərmişdim. İki formada, bax, belə tutursan, hoppa, gətirib buradan fırladırsan və onu o formada, o şəkildə açırsan. Amma onun əsas açılması məhz yağdan irəli gəlir. Bu formada nə qədər açsan, rahatlıqla fırladırsan, hoppa. Bax, görürsünüz, hər dəfə onu çırpdıqca, bax, bu formada... Qəşəyin bunu nam-nazi açmaq olar. Və bizdə qısa bir reklam arası var. Reklam arasından sonra mən sizi burada gözləyirəm. İndi deyin görək meyvəni saxlayan torbanın adı nədir? Reyhan kompotu mənim uşaqlıq xatirlərimdən biridir. Peşab bağlarında reyhanlar... Çox olanda ondan qəşəng bibim kompot hazırlayardı. Elə mənə elə gəlir ki, o vaxtdan o reyhan kompotu daha da ləzzətli, daha da dadlı və daha da məhşur olmağa başladı. Burada 5 litr su var. Hər litr üçün 1 stəkan şəkər tozu əlavə edirəm qaynayan suya. Şəkər həyifdir də, bunu da bir yaxalayım bunun içərisində. Və qəşəng onu qarışdırırıq birazdan. Buradan bir... Çömçə götürüm. Deməli, bunu qəşən-qəşən qarışdırım. Şəkəri həll olsun. Su artıq qaynayıb. Darçın, hə, Nurdaxan, bizim əməkdaşlarımızdan Nurdaxan deyir ki, mən orada darçın qatıram. Doğrudan da darçın qatanda da gözəl olur. Mən hərdən buna reyhan, nanə də əlavə edirəm. Nanə ilə də qəşəng olur. Belə xoş belə ətri, xoş dadı olur. Belə sərinləndirici dadı olur. Deməli, şəkəri əlavə elədim suya. Su qaynayan suydu, gördünüz, qaynayırdı. Göyərtləri, reyhanları əvvəlcədən qəşən yuyuruq. Reyhanlar yuyulub təmizlənəndən sonra onları quruduruq. Yaş-yaş suya əlavə eləmək olmaz. Niyə görə? Acılıq verə bilər. Buna diqqət edin. Bir də onun saplaqlarını saxlamayın. Yalnız yarpaqlarından istifadə edək. Reyhanları əlavə eləyirəm. 5 litr. İndi mən sizə dəstəklə desəm, o tam olaraq düz olmaz, düz çıxmaz. Niyə görə? Çünki dəstədən dəstəyə də fərq var. Gedib alasan Maştağa bazarına, dəstələr maşallah bir süpürgə boyda. Gedib alasan Sabunçu bazarına, görərsən ki, dəstənin birində 3 dənə yarpaq var. Gedib alasan 8-ci mikroayın bazarına, görərsən ki, nə o yanlıqdır, nə bu yanlıqdır. Yarpağın biri balacadır, biri böyüdür. Yəni, qəşən iri dəstələr olanda mən sizə kasa ilə deyə bilərəm ki, bizdəki kasalar, evdəki o düşbərə kasaları ki var, qədim kasalar, əgər o kasalardan varsa o kasa, olmasa istənilən kasada bir kasa reyhan 1 litr su üçün nəzərdə tutun.
Mən də burada hardasa 5 kasa reyhandan istifadə eləmişəm. Qapağını da bağlamağa ehtiyac yoxdur. Özü üçün yavaş-yavaş dəmlənəcək burada. Birazdan suyu yaşıl rəng olacaq. Yaşıl rəngdə olacaq. Sonra rəngini necə dəyişəcək, onu da göstərəcəm sizin üçün. Hələli ki, bu burada qalsın. Bunun rəngi qəşən-qəşən tamamilə buna çıxsın. Hətta mən altının odunu bir balaca ikiyə qoyacağım ki, biraz dəmdə qalsın. Dəmlə o dəmlənsin. Sözün əsr mənasında reyhan orada dəmlənsin. Tavanı isə altını yandırıram. Niyə görə? Burada qəşən bir yemək hazırlamaq fikrim var. Picanto. Picanto yeməyini hazırlamaq üçün bizə nələr lazımdır? Toyuq filesi. Toyuq filesini qəşəng döyürük. Fileni iki hissəyə böldük. Qəşəng onu döyəndən sonra bu yeməyi əslində sobada da bişirirlər. Əslində sobada bişirirlər. Mən amma bunu tavada bişirirəm. Tavanın içində bişirəcəm. Biraz o qəşəng o fərqli pendirin ərinmə görüntüsü var ki, onu tamamilə saxlamaq üçün. Həm də sobada eləyəndə bir tərəfdə ona görə yaxşıdır ki, sobada eləyəndə üstündəki pendir belə yəşən qızarmış şəkildə olur onun üzərində. Toyuğu döydük, toyuğun filesi yuyulmuş şəkildə yağ əridilmiş kərə yağından istifadə edirəm. Toyuq filesini qoyuruq bura. Bu, birazdan yığılacaq. Bunun burada böyük həcmdə olması sizin rahat eləməsin. Balaca toyuqları da qoyuram bura. Və bunun üstü üçün bizə nələr lazımdır? Qabaq burada qalsın. Bayaq məhz acar xaçapurisinin içliyini hazırlamışdım. O içlikdən biraz qaldı məndə. Nə idi o içlikdə? Üç cür pendir idi. Keçi pendiri, motal pendiri və mozzarella pendiri. Bunları qarışdırmışdım, oraya yumurta əlavə eləmişdim. İndi picantonun üstü üçün lazım olacaq pendirə mənə lazımdır. Təxminən tərkiblər eynidir. Orada iki cür pendir əlavədir. Ona görə də bu qalıb, bu qalığa mən əlavə mozzarella pendirini qatacağım. Bir damca orada keçi pendiri, motal pendiri qalıb ya yox. Ona görə də onun heç bir qoxusu yoxdur. Elə onun üzərinə bu pendiri sürtkəcdən keçirdirəm. Bir dənə də yumurta qatacağım. Təxminən tərkiblər eynidir. Daha sonra süd əlavə edəcəm. Reyhan və tərxun əlavə edəcəm. Mənim bir ustam vardı, Famil usta. İtaliyada, İngiltərədə çox işləyib. Bu yeməyi ondan öyrənəndə, ilk dəfə mən bu yeməyi görəndə dedim, nəsə bu yeməkdən gözüm su içmir, heç xoşuma gəlmir. Və Famil ustanın da mənə bir sözü vardı, hər dəfə nəsli təzə yeməyəndə, deyir, yeməmişsən qaz ətini, məşhur atalar sözündən biri, nə biləsən ləzzətini, bir dənə bunun dadına bax, gör nə var, nə yox, gör onun ləzzəti, həzzi necədir. Doğrudan da dadına baxandan sonra o yemək mənim yaddaşımda əbədə olaraq qaldı. Sual verdik ki, meyvələri saxlamaq üçün istifadə olunan torbanın adı nədir? Meyvə saxlamaq üçün istifadə olunan torbanın adı nədir? Bilirsinizsə, zəng edin, deyin bizə, deyin ki, hə, ağaqəm, bax, mən bilirəm, bizdə də olub onun adı, bizdə də olub o torbadan, ondan istifadə ediblər, onun adı budur. Yumurta, pendir, tərxun, reyhan, üstünə də süd əlavə edirəm və bunu qəşən qarışdırıram. Bu qarışığı toyuq bişəndən sonra toyuğun üstünə əlavə edəcəm və qapağını bağlayacağım. Bir zəngimiz var, zəngimizi almaq istəyirəm. Alo. Alo. Alo, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Könül xanım, necəsiz? Yaxşı olasın, sağ olun. Siz necəsiz? Təşəkkürlər. Nahara nə hazırlamısınız? Nahara vermişindən toyuq. Bəh, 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 bəh. Xırda verməşlilərdən, qovrulmuş verməşlilərdən. Bəli, bəli, balaca, balaca. Hərdən olur, yaddan çıxır, verməşli qalır, biraz orada tüstülüyü. Qızarır. Hə, qızarır. Onda onun dadı tamam başqa cür olur, ha. Onun ləzzəti tamam başqa cür olur. Özdə toyuqla o qovrulanda biraz ona tamat qatırsan, biraz nanə qurusundan əlavə edirsən, yer kökündən, soğandan, nə onun üçün qəşə əlavə düzəldirsən. Doğrudan da o verməşlinin dadı başqa cürdür. Bir də o verməşlindən qəşə plov da eləyirlər, ha. Plovunu eləməmisiniz? O düyünə, o da dadlı olur. Hə, xırda verməşinə plov. Biraz ona ya ləlgə vururlar, ya qaragöz lobyadan vururlar. Noxud vurandır. Noxud da var, hə? Noxudla eləyənlər də olur, düzdür. Bir də buğda yarmasından əlavə eləyənlər də olur ona. İndi mənə verdiyim sualın cavabını bilirsinizmi? Təxminən. Deyin gəlsin. Məncə, meşli olur, meş.
Ne iş? Yapmış payak. Yok. Ne odur, ne odur. Bunlar deyil, Könül Hanım. Teşekkürler zenginiz üçün. Minnettarım size. Var olasınız. Ama cevablar təəssüf ki, doğru deyildi. Minnettarım. Çok sağ olun. Yine de dikkatiniz üçün çok sağ olun. Her bir dinleyicimize ben her zaman dikkati ve bizi sizlere izlediği için minnettarım. Oyuq burada pişmesinde olsun. Kapağını bağlayayım. Pişme kızarma texnologiyasının səsi mənə həmişə xoş gəlir. Amma elə vaxtlar olur ki, o ki, öz ağzım işə düşür, başlayıram danışmağa. Hə, onda artıq sanki o səs bütün fikirləri, əsəbləri qarışdırır sözün əsr mənasında. Masanın üstündə qəşən təmizlədik. Limon, limon bizə nə üçün lazımdır? Bunu birazdan göstərəcəm. Gəlin bir dənə Reyhana baxaq. Görə Reyhanın vəziyyəti necədir? Reyhan xoşabının hazırlanması üçün nələrdən istifadə elədim? Əslində biz Reyhan kompotu deyirik, amma Reyhan kompotu sözü, fikri düşünürəm ki, düzgün deyil. Çünki kompot özü ümumilikdə nədir? Bunu bilirsinizmi? Kompot nədir ümumiyyətlə? Kompot nəyə deyirlər? Kompot nədir? Bax, bunu da bir sual kimi verəcəm sizə. Hazır olun, dostlar. Hələlik isə mən Reyhanın xoşabından danışım sizə. Reyhan xoşabının hazırlanması üçün istifadə eləmişəm Reyhandan. Reyhanı əlavə edədim qaynayan suya. Qaynar su həm də şəkərli sudur. Hər bir litr üçün bir stəkan şəkərdən istifadə eləmişəm. Daha sonra bir stəkan şəkəri üzərinə də reyhanları əlavə edirik. O öz dəmində qalır, qəşəng bişir. İndi bir məsələ var. Mən sizə oradakı rəngin dəyişməsini göstərmək istəyirəm. Sadəcə olaraq elə bir qabdan da istifadə edim ki, onun rəngi, yəni onu partladmasın. Bu, yəqin ki, bunu partladacaq. Partlatsa, biləcəm ki, operatorlarımızın gözü dəydi. Partladmasa, deməli, hər şey yaxşıdır. Biraz, bəli, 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 bəli. Bir balaca onu partlamaması üçün nə edirik? Stəkana dökürük və onu qəşən hər tərəfi, bax, belə istilədirik. Bu tam, bəh, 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 ətri gözəl gəlir. Bu hazır vəziyyətdə bu qalsın burada və birazdan tam hazır vəziyyətə gəlsin bu. Hələ ki, hazır deyil. Hələ ki, hazır deyil. Tam olaraq o rəngi yaşıl olsun. Yaşıl olandan sonra mən onun rəngini də dəyişəcəm, dadını da dəyişəcəm. Pikatomuzun üstünə əlavəsini tökək. Bu nədir? Süd, yumurta, pendir qarışığı. Pendir qarışığı, yəni mozzarella pendiri. Əsasən mozzarella pendirindən istifadə olunur da. Məndə var idi deyə, ona görə də xaçapurnin içindən qalmış deyə mən qarışdırdım burada keçi pendiri ilə motal pendirini. Qapağını bağlayırıq. Reyhan və tərxun da var onda. Bu öz dəmində yavaş-yavaş bişəcək. Bütün yağını, sosunu, şirəsini canına çəkəcək. Buna elə adam var ki, buğda unu da əlavə edir. Buğda unu ilə onu yığma vəziyyətinə gətirir. Amma buğda unu ilə eləyəndə istər-istəməz orada xəmir kimi olur. O da o qədər də xoşa gəlimli olmur. Ona görə də ən yaxşı üsulu, sadə üsulu öz sosu ilə bax belə hazırlamaqdır. Aha, Reyhan xoşabımız, hələ ki o rəngi, yaşıl hansı ki mənə lazımdır, o effekti onda görmürəm. Amma yenə də olsun, tam olaraq istədiyim o yaşıl rəngdə deyil. Yenə də əlavə edirəm. Aha, reyhanlar da gəlsə qoxusu yoxdur, onsuz da mən bunu sonradan süzəcəm. Sadəcə olaraq rəngin dəyişməsini mən sizə göstərmək, nümayiş etdirmək istəyirəm burada. Deməli, bu bizim Reyhan. Əslində, bu daha da yaşıl rəngdə olmalıdır. İndi Reyhanların son zamanlar məhsulların bir çoxsunda olduğu kimi göyərtilərdə də görürsən ki, o effekt deyil. Və limon şirəsini əlavə edirik. Limon şirəsini əlavə edən kimi Reyhan kompotumuz, Reyhan xoşabımızın rəngi tamamilə özünə gəlir. Bax belə,
qəşəng bənövşəyi bir rəng alır. Həmin bax bu limon duzu olsa da olar. Limon şirəsi ilə ən yaxşısı limon şirəsidir və limon şirəsinin indi qazan içərisində bu tam olaraq aydın görsənməyəcəkdir. Ona görə mən sizin üçün onu bir bardağa süzdüm. Bardaqda hazırladım ki, rəngi tam olaraq görəsiz onun dəyişməsini, onun tutmasını. Və limonu qətiyyən bunun içərisində atmayın. Qətiyyən limonu içərisində atmayın. Çünki xoş hava acılıq verə bilər. Bu rəngdə qəşən, xoş, ləzzətli, bamezə, belə turş məzə, şirinliyi ilə həm də çox faydalıdır. Çünki maqneziumdan zəngindir. Orqanizm üçün də faydalıdır. Bir zəngimiz var, zəngimizi alaq. Alo. Alo. Günəri xanım, salam eləkin. Salam eləkin. Xoş eşitdik sizi. Günəri xanım, hardan zəng vurursunuz? Hardan zəng vurursunuz? Sahil qəsəbəsindən. Sahil qəsəbəsindən, əla. Deyin görək, çörək yapmışsınız ümumiyyətlə? Yox, yox. Heç vaxt yapmamışsınız? Yox, yox. Bu çörək, bu sualın cavabına, suala cavab vermək biraz çətin olaraq? Bilirdim, yadımdaydı. Amma indi başqa, o birisinə cavab vermək istəyirdi, torbaya, meyvə yığılan torbaya. Aha, elə həmin sualım odur? Onunla bağlı. Avoska deyirik biz. Necə? Avoska. Avoska. Yox, belə cavab deyil. Bu cavab deyil. Təşəkkürlər yenə də zənginiz üçün. Minnətdaram, minnətdaram. Çox sağ olun. Və sahil qəsəbəsinə o vaxtdan bizim dilimizdə, elə indi də çox adamın dilində əzbərdən qalan Primorski deyirik. Sahil qəsəbəsində olan hər kəsi salamlayırıq. Yeməyim, piccato, bəh, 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 bəh. Şirəli, soslu, yağlı formada qəşkən bir görüntüsü ilə necə lazımdır, hazır şəkildədir. Mən bunu artıq servis etmək istəyirəm. Bunu öz qabında servis edərlər. Niyə görə? Çünki bunun şirəli forması ona gözəllik verən əsas, elə ona ləzzət, ona dad verən əsas görüntü məhz oldu. Arzu xanım zəng edir, bir dənə Arzu xanımdan da örgənək görək meyvə yığılan torbanın adı nədir? Bəlkə Arzu xanım doğrudan da bilir. Arzu xanım. Salam. Hər vaxtınız xeyir, xoş eşitdik sizi. Çox sağ olun. Arzu xanım. Aha. Bəli. Çörək yapmışsınız, çörək bişirmişsiniz indiyə qədər? Yox. Heç vaxt bişirməmişsiniz. Bəs bu rəfətəni bilirdiniz ümumiyyətlə? Necə? Rəfətəni bilirdiniz mi? Xeyr, bilmirdik. Ərsini bilirdim, ərsin yadımdaydı. Aha, rəfədə sizin üçün bir yeni bir məlumat oldu. İndi deyin görək, meyvələri yığmaq üçün istifadə olunan torbanın adı nədir? Onun iki adını biz bilirik. Bir makaron toxunma sumka, bir də trikotaj toxunma sumka. Valla, heç birini başa düşmədim. Biri makaron toxunmalı. Sumka bu deyil. İkinci də trikotaj toxunma sumka. Yox, bu da deyil. Təşəkkürlər Arzu xanım. Çox sağ olun zənginiz üçün. Amma maraqlı cavablar verdiniz yeri gəlmişkən. Qəşən cavablar idi. Çox sağ olun. Minnətdarım. Reyhan kompotu üçün ürəyim gedir. Amma isti-isti də içmək istəmirəm. Ox. Bunun ətri adamı biyuş edir də. Adamı özündən aparır. Deməli... Reyhan kapotumuz burada. Haçapuri hələ ki hazır deyil. Amma pikatonu... Of, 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 of. Servisə vermək istəyirəm. Bunun qəşəng soslu şəkildə. Üstünü pendirli formasında. Bunu qəşəng pastalarla nuş eləyəsəm. Pasta deyəndə mən spagettiləri nəzərdə tuturam. Daha sonra... Üzərində qatıq kimi olub üstüdə artıq burada. Bunu da əlavə etdik. Bunu da bağlayaq. Və Dədə Boləsi bunu qəşən-qəşən nuş edirik. Dədə Boləsi demişkən, Astaradan bir zəngimiz var. Allo! Allo! Hər vaxtınız xeyir, xoş eşitdik. Salam. Almaz xanım. Bəli. Bilirsiniz də, mən cənub bölgəsini, cənubları çox sevirəm. Və... Heç istəmərəm ki, bu suala yanlış cavab verəsiniz. Və əminəm ki, bu suala doğru cavab verəcəksiniz. Bəli. Doğru cavabı bildiyinizə görə yığmışıq. Evdə də uşaqların səsi gəlir.
Bəli. Hə, neçə uşaq var evdə? 4 uşaq. Ay maşallah, ay maşallah. Neçə yaşları var onların? Biri oxuyur 8-də, biri oxuyur 6-da, biri də 3-də. Balacasında 2 yaşlı. Maşallah, maşallah, maşallah. Allah saxlasın hamısını, onların xeyirlərini, xeyir işlərini görəsiniz. İndi deyin görək, qış üçün meyvə saxlayanda həmin o torbalardan istifadə edirsiniz? Bəli. Bəs o torbalara nə deyirsiniz? O torbaları talışlarda, göl qırağında olur, adı Leğdir. Adı nədir? Adı Leğdir, ancaq onlar zəmbilləri düzəldirlər, həmin torbaları düzəldirlər. Adı Zəmbildir, sizin verdiyiniz sualın adı. Zəncir? Zəmbil, zəmbil. Zəmbil, hə, zəmbil. Ona zəmbil deyirsiniz. Zəmbil ümumiyyətdə torbaların adı elə gedir zəmbil kimi, nə saxla. Amma məxsus olaraq meyvə saxlamaq üçün istifadə olunanın adı tamam başqadır. Mən çox əmin idim ki, siz bunun cavabını tapacaqsınız. Amma təəssüf ki, o cavabı vermədiniz. Buna baxmayaraq, sizə yox, amma o uşaqlar üçün mən Natidən bax, belə bir hədiyə paketini göndərirəm. Və qoy onlar da bunlardan qəşəng həzz alsınlar, nuş eləsinlər Natinin lay-lay vaflilərindən, kurabiyələrindən, lokumlarından nuş eləsinlər və bu hədiyə sizin üçündür, dostlarımız sizin üçün göndərəcəklər. Təşəkkürlər Almaz xanım, çox sağ olun, zənginiz üçün minnətdaram. Düşünürdüm, niyə görə? Çünki bu ad, lüğəti məna ilə gələn bu ad, lüğəti açıqlama ilə olan bu ad Cənub bölgəsində çox məşhurdur, çox məşhurdur. Yəni, Cənub bölgəsində onun adını çox istifadə edirlər. O, məxsus olaraq həmin o meyvə saxlanacaq torbaya o adı deyil. Adını az qalı ağzından çıxardacaq mı? Yoxsa dünənkinə dönəcəkdir. Dünən də sual vermişdim, sualın adı ağzımdan çıxdı. Və xaçapurilərdən istəyirəm birini götürüm. Çünki artıq onu göstərməyi də istəyirəm. Düzdür, tam olaraq servisə tam hazır olmasa da, amma heç olmasa birini istəyirəm ki, buradan götürüm və üzərinə də yumurtanın sarısını əlavə edim. Acar xaçapur üçünün özəlliyi ondan ibarətdir ki, onun üstünə bir dənə yumurtanın sarısını vurursan və o yumurtanın sarısı ilə də çörə ilə bir yerdə onu qəşəng nuş edirsən. Yox, niyə səhər yeməkdə? Bax, dostlarımız deyir ki, səhər yemək üçün gözəl ola bilər. Səhər yeməyə, təkcə səhər yemək üçün yox. Hətta naharda da. Bəzi adamlar var, deyir ki, axşamlar xəmir yemək yeməzdər. Mənim aləmdə ürəyin haşan nə istəyirsən, yiyə bilərsən. Amma miqdarında yiyəsən, qədərində yiyəsən ki, əndazəni aşmayasan. Bax, bir yumurtanın sarısını da bura əlavə edirik. Çiğ olaraq əlavə edirik. Bunun istiliyində yavaş-yavaş o bişəcək, az miqdarda bişəcək düzdür. Amma birazdan, bax, bunu qəşəng qopardım, bunu qarışdırıb nuş edəcək. Birazdan mən sizin üçün edəcəm. Baxarsız, görəsiz onu necə qarışdırıb, necə nuş edirik. Bizim redaktorlarımızdan olan və redaktorlarımızın gözü olan, hər birimizin sevimlisi olan Zakirə xanımın doğum günü münasibəti ilə onu ürəkdən təbrik edirik. Can sağlığı arzulayırıq Zakirə xanımı. Düzdür, sabahda, amma sabah biz efirdə olmayacaq deyənə mən indidən onu təbrik etmək istəyirəm. Zakirə xanım bizim üçün əzizdir, doğmadır və sizi öpürük. Hər zaman var olun, böyüklükdən əski olmayın və redaktorların üstündən böyüklükdən əski olmayasınız. Hər zaman var olasınız deyirəm. Deməli, qəşəng bax, acar xaçapurisini yəndə yumurtanın sarısına batırırsan. Onunla birlikdə. Pendiri ilə bir yerdə. Qəşəng. Çörəyi orada. Pendiri orada. Yumurtanın sarısı ona fərqli bir dad verir. Elə bir qayğanaq yiysən, pendirlə bir yerdə, amilət yiysən, pendirlə bir yerdə. Pikatomuz hazır, reyhan kompotumuz, reyhan xoşabımız hazır. Kompot nədir? Demədim, amma sualıma cavabı demək istəyirəm. Çünki sizi bazar ertəsinə qədər intizarda saxlamaq istəmirəm. Meyvə saxlanılan torbanın adı bandaqdır və
Ona bandağ deyirlər. Onun öz adı bandağdır, lüğəti məna ilə bandağ gəlir. Təşəkkürlər bizi izlədiyiniz üçün. Minnətdaram. Özünüzdə müğayyət olun. Nə edirsiniz? Telefonu söndürürsünüz, gəlirsiniz istirahət eləməyə. Heç kəsin telefonuna cavab verməyin. Bazar ertəsi görüşmək ümidi ilə. Hələlik.